Sumqayıt şəhər 1 nömrəli Uşaq Gənclərin İnkişaf Mərkəzində Nişanların Dünyası adlı tədbir keçirilib. Tədbirdə İnkişaf Mərkəzinin şagirdləri ilə yanaşı şəhər ərazisində fəaliyyət göstərən müxtəlif ümumi təhsil məktəblərinin şagird kollektivləri maraqlı çıxışlar ediblər. Bildirək ki, tədbirin məqsədi uşaq və yeniyetmələrin iştirakı ilə yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində profilaktik tədbirlərin gücləndirilməsi, eləcə də ümumi təhsil məktəblərində şagirdlərə təhlükəsiz davranış vərdişlərinin aşılanmasıdır. Bu cür tədbirlərin keçirilməsi gələcəyimiz olan uşaqların təhlükəsizliyi üçün önəmlidir. Yollarda uşaqların təhlükəsizliyinin təmin olunmasında profilaktik tədbirlər və maarifləndirmə işləri əhəmiyyətlidir. Sin məktəbə gedib gələrkən ən çox hansı yol hərəkətinə diqqət edirsiniz? Belə tədbirlərin keçirilməsində başlıca məqsəd yol qəzalarında uşaqların xəsarət alması ilə mübarizə aparmaqdır. İctimai maarifləndirmə tədbirlərinin keçirilməsində vətəndaş cəmiyyəti institutları daha fəal olmalı və problemli sahələrdə məlumatlandırma işini gücləndirməlidirlər. Məqsədlərdən biri də uşaq və yeniyetmələrin iştirakı ilə yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində profilaktiki tədbirlərin gücləndirilməsi, habelə ümumi təhsil məktəblərində şagirdlərə təhlükəsiz davranış vərdişlərinin aşılanması və tədris prosesinin effektivliyinin yüksəldilməsinə dövlət yol polisinin köməyinin artırılmasıdır. Tədbirin sonunda çıxış edən təhsil şöbəsinin müdiri Arzu Alızadə, mərkəzin direktoru Əntiqar Rızaeva və digərləri tədbirin əhəmiyyətindən danışıblar. Hər kəsə uğurlar arzulanıb. Sonda Nişanlar Dünyası tədbirində iştirakına görə müəllim və şagirdlərə fəxri fərmanlar və hədiyyələr təqdim olunub. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.